أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وهو خير ناصر ومعين ثم الصلاة والسلام على سيدنا ونبينا أبي القاسم محمد ابن عبد الله اللهم صل على محمد وعلى محمد صلى الله عليه وعلى آله الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى يوم الدين. Bəhsimiz mübarək Qədr surəsinin təfsiri idi və yetişmişdi bu ayə ki, Tənəzzəlul mələikətu və ruhu fihə bi izni rabbihim min kulli əmr. Qədr gecəsində mələklər və ruh Rəblərinin izni ilə, Allahın izni ilə hər bir əmrdən ötürü nazil olurlar. Və tənəzzəlu barəsində danışdı, əl-mələikətu, mələklər barəsində danışdı və yetişdi əl-ruh. Ruhun mənası barəsində danışmağa ki, Qədr gecəsində Allah Taala buyuranda ki, ruh nazil olur, ruhdan məqsəd nədir? Keçən bəhsimizdə, keçən dərsimizdə Qur'an-ı Kerimdə ruhun neçə mənada işlənməsini dedik sizə. Dedik bir dəfə ruh Qur'anda insanın ruhu üçün işlənib, bir dəfə ruh Cəbrail əleyhissalam üçün işlənib, bir dəfə ruh iman ruhu mənasında işlənib, bir dəfə ruh Ruhul Qudus mənasında işlənir və s. Bunları keçən dərsimizdə dedik və fikir versəydiniz ayələrə görərdiniz ki, bizim sizə oxuduğumuz o ayələr ki var, Allah Taala ruhu Ruhul Qudus mənasında işlədəndə, imam ruhu mənasında işlədəndə həmişə ora qeyd gətirir. Məsələn, deyir ki, Ruhul Qudus, əyyədəhum, əyyədnahum bi Ruhul Qudus. Biz onları Ruhul Qudusla təyid elədik, dəstəklədik, köməkçi olduk. Və yaxud Allah Taala buyurur ki, və əyyədəhum bir ruhin minhu, Allahdan olan bir ruhla biz onu dəstəklədik. Qeyd, həmişə Allah Taala qeyd gətirir. Allahdan olan ruh və yaxud ruhul qudus. Amma Qur'an-ı Kerimdə bəzən ruh kəlməsi qeydsiz gəlib. Biri elə Qədr surəsindədir. Tənəzzəlul mələikətu və ruh. Mələklər və ruh nazil olurlar. Allah burada demədi, ruhul qudus nazil olur. Demədi, iman ruhu nazil olur. Demədi, insana mənim ruhumdan üfürdüm, insana deyəndə və nəfəxtu fihi min ruhi, insana öz ruhumdan üfürdüm. Burada demir, öz ruhum nazil olur. Deyir, tənəzzəlul mələikətu və ruh. Yerə mələklər və ruh nazil olar. Ruh heç bir qeydi olmadan Allah Taala qeydsiz, şərtsiz buyurur. Və yaxud başqa surədə Məarid surəsinin 8-ci ayəsi, 2-ci ayəsində, üzr istəyirəm, Məarid surəsinin 4-cü ayəsində Allah Taala buyurur ki, "Ta'rucul mələikətu və ruhu ileyhi fi yevmin kana miqdaruhu 50000 sənə." Allah Taala buyurur ki, mələklər və ruh, burada da mələklər və ruh, ruh ayrı bir varlıq kimi, mələklər və ruh, Allaha uruc edirlər, Allaha tərəf gedirlər. Bir gün, elə bir gün ki, o günün miqdarı 50 min ildir. 50 min. Bir gün bərabərdir nə qədiyə? Bizim dünya ili ilə 50 min ilə. Mələklər və ruh Allaha bu cür uruc edirlər. Və yaxud Nəbə surəsinin 38-ci ayəsində Allah Taala buyurur ki, Yəvmə yəqumur ruhu vəl mələikətü səffa. Qiyamət günü ruh və mələklər cərgə ilə düzüləcəklər. Ruh və mələklər, qiyamət günü ruh və mələklər. Burada da ruhu Allah Taala qeydsiz, şərtsiz buyurur, ruh. Yaxşı. Və yaxud o ayə ki, Allah Taala həmən ayədə buyurdu ki, İsra surəsi 85-ci ayədə və yəsəlunəkə ənir ruh, qulir ruhu min əmri rəbbi. Ya Rasulallah, səndən ruh barəsində soruşurlar, de ruh mənim Rəbbimin əmirlərindəndir. De ruh mənim Rəbbimin əmirlərindəndir. Burada da Allah Taala da demədi ruhul qudus, demədi ruhul iman. Dedi ruh, denən ruh mənim əmirlərimdəndir. Deməli, Qur'an-ı Kerimdə ruh qeydsiz də işlənib. Amma nədir bu ruhdan məqsəd? Nədir bu ruhdan məqsəd? Qur'anda olan qeydsiz ruhdan məqsəd nədir? Bu barədə bəzi hədisləri oxuyaq. Əbu Bəsir İmam Sadiq əleyhissalamdan nəql eləyir.
Deyir, soruşdum İmam Sadiq aleyhisselamdan ki, mələklər və ruh yer üzərinə nazil olur və yaxud mələk və ruh Allaha tərəf gedirlər bir gündə o günkü 50 min ilə bərabərdir. Və yaxud Nəbə surəsində Allah Taala deyəndə ki, qiyamət günü mələklər və ruh cərgiyə düzüləcək. Ruhdan məqsəd nədir? İmam Sadiq aleyhisselam buyurdu ki, İnnəhu mələkun a'zəmu min Cəbrail və Mikail. O ruh da bir mələkdir, amma Cəbrail və Mikaildən də üstündür. Deməli, mələklərin ən üstünü hansı mələkdir? Cəbrail aleyhisselam oxuduq keçən bəhslərimizdə, mələk bəhsində, mələklər mövzusunda oxuduq o Qur'an ayəsini ki, Allah Qur'anda Cəbrail aleyhisselam barəsində buyurdu ki, Fəmmə muta'un əmin. Cəbrail aleyhisselam muta'dır. Muta nə deməkdir? Yəni, bütün mələklər ona itaat eləyir. İtaat olunandır. İtaat edən deyil, itaat olunandır. Bütün mələklər Cəbrailə itaat edir. Ən müqarrəb mələk Cəbrail aleyhisselamdır, İmam Sadiq aleyhisselam, amma ruh barəsində deyir ki, ruh da bir mələkdir, amma Cəbraildən və Mikaildən daha üstündür, daha əzəmətlidir. Başqa bir hədis oxuyay, Əta rəculun Əmir əl-Muminin Əli ibn Əbi Talib aleyhimə salam, bir kişi Həzrəti Əmir əl-Muminin Əli aleyhisselamın yanına gəldi və qala, Əleysə huvə Cəbrail, ruh barəsində soruşdu, dedi, bu ruh Cəbrail deyil, yəni Allah deyəndə ki, mələklər və ruh nazil olur, burada ruhdan məqsəd Cəbrail aleyhisselam deyil. Qala ləhu aleyhisselam, Həzrəti Əli aleyhisselam buyurdu, Cəbrail minəl mələikə, Cəbrail mələklərdəndir və ruh qeyru Cəbrail, ruh isə Cəbrail deyil, başqasıdır. Cəbrail mələklərdəndir, amma burada ruh başqa bir varlıqdır, Cəbrail aleyhisselam deyil. Və qala, həmən kişi İmam Əliyə dedi bu cavabdan sonra, Ləqəd qulta əzimən minəl qul. Dedi, sən çox böyük bir söz dedin. Ma əhədun yəz'umu ənnə ruha qeyrə Cəbrail. Heç bir adam yoxdur ki, desin ki, ruh Cəbraildən başqa bir şeydir. Yəni, bilinir ki, bu kişi birinci dəfə deyişidir. Bu Həzrət Əleyhisselamdan təəccüb eləyir. Deyir ki, sən elə bir söz dedin ki, bunu heç kəs demir. Həzrət Əleyhisselam görünə cavab verir. Yəni, ispat eləyir ona ki, doğrudan da ruh Cəbrail aleyhisselamdır, mələkdən ayrı bir varlıqdır, ruh özü bir müstəqil varlıqdır. Buyurdu ki, Yəqulullah li nəbiyyihi sallallahu aleyhi və aleyh. Həzrət Əli buyurdu ki, gör, bilmirsən ki, Allah Teala Quranda Peyğəmbərinə buyurur ki, Ətə əmrullahi, Allahın əmri gəldi, fələ təstəəciluh, tələsmə ginən. Allah Peyğəmbərə buyurur, Allahın əmri gəldi, fələ təstəəciluh. Subhanahu və ta'ala əmmə yüşrikun. Allah, o insanlar ki, Allaha şərik qoşurlar, Allah o şərik qoşanlardan münəzzəhdir. Yunəzzilul mələikətə, qulaq az, yunəzzilul mələikətə bir ruhi min əmrihi. Allah buyurur ki, Allah mələkləri ruhla hər bir əmrdən ötürü nazil edir. Mələkləri ruhla, deməli, mələklər ayrı bir varlıqdır, ruh ayrı bir varlıqdır, ruh Cəbrail aleyhisselam deyil. Yaxşı, çoxdur bu barədə hədis bütün müsəlman, İslam alimlərinin kitablarında, amma mən kifayətlənirəm bu iki hədislə ki, vaxtımız çox getməsin bu bəhsə. Deməli, bizə aydın olur ki, mələklər və ruh deyəndə ruh mələklərdən deyil, amma mələklərdən də üstün bir varlıqdır. Ruh mələklərdən də üstün bir varlıq. Burada sual meydana gəlir. Həmən bu ruh maddi varlıqdır, yoxsa mücərrəd varlıq? Keçən bəhsimizdə işarə elədik bəzi işarələr, amma tam izah eləmədik. Vaxt çatmadı. Ruh mücərrəd varlıqdır, yoxsa maddi varlıqdır? Quran dili ilə desək, ruh xəlqdəndir, yoxsa əmrdəndir. Nə deməkdir, xəlqdəndir, yoxsa əmrdəndir? Diqqət qulaq az. Allah Taala Quran-ı Kərimdə buyurur ki, Ələ ləhul xəlqu vəl əmr. Bilin və agah olun, Allah üçündür həm xəlq, həm də əmr. Xəlq də Allahındır, əmr də Allahındır. Sual, nə deməkdir, xəlq Allahındır, əmr də Allahındır. Bütün yaranmışlar
Allaha məxsusdur. Nə varsa yerdə və göylərdə, maddi və qeyri-maddi hamısını Allah yaradıb. Amma Allah təala deyir ki, əla ləhul xəlqu, bilin və agah olun, Allah üçündür, Allah yaradıb həm xəlqi, həm əmri. Digər Qur'an ayələrindən istifadə olunur ki, burada xəlqdən məqsəd maddi varlıqdır, əmrdən məqsəd qeyri-maddi varlıqdır. Harada istifadə olunur? Çünki dəfələrlə bu dərslərimizin əsnasında bu sözü demişik, yenə də deyirik, İnnəl Qur'anə yufəssiru bə'zuhu bə'za. Həqiqətən Qur'an özü-özün təfsir edir. Və Qur'anın ən kamil təfsiri də budur ki, Qur'an ayələrin digər Qur'an ayələri ilə təfsir edəsən. Biz bəzi müsəlmanlar, bəzi hətta İslam alimləri, onlar Qur'an-ı Kerimə baxanda sanki Qur'anı ayırıblar, cüzlərə bölüblər, hissələr. Düzdür, Qur'an cüzlərə bölünür 30 cüz, Qur'an surələrə bölünür 114 surədir, Qur'an ayələrdən və hər surə ayələrdən ibarətdir. Amma yadımızdan çıxmasın, Fatihə surəsini bizə nazil edən Allah Nas surəsində nazil edib. Bəqərə surəsini bizə nazil edən Allah Fələq surəsində nazil edib. Ona görə biz Qur'an-ı Kerimə, Fatihə surəsindən tutmuş, Nas surəsinə qədər bir olan Allahımızın kəlamı kimi baxmalıyıq. Sən madəm ki, bir olan Allahın kəlamı kimi baxsın, o zaman Fatihə surəsi, Nas surəsi, Nas surəsi, Yasin surəsi, Yasin surəsi, Ər-Rəhman surəsi, Ər-Rəhman surəsi, Mücadələ surəsi, Mücadələ surəsi, Qəmər surəsi və s. Bütün bu surə və surədə olan ayələr bir-birlərin təfsir edirlər ki, bu da Həzrəti Əmir Əl-Muminin əleyhissalamın sözüdür. Nəhcül Bəlağada buyurdu ki, həqiqətən Qur'an özü-özün təfsir edir. Qur'an-ı Kerimə müraciət eləyəndə görürük ki, Qur'anda bu ayə var. Qəmər surəsi 50-ci ayədə Allah-u Teala buyurur ki, Və ma əmruna illə vahidətun. Yalnız və yalnız bizim əmrimiz birdir. Kələm him bil bəsər, göz qırpımı kimi. Xaş eləm, diqqətlə qulaq asay. Quranda tədəbbür eləyək. Buna deyirlər tədəbbür, yəni diqqətlə. Bir var Quran oxumaq, bir var Quran düzgün oxumaq, bir də var Quranı oxuyandan sonra tərcümə eləmək, bir var tərcümədən sonra Quranın əsl muradında düşü, ayələrin əsl muradında düşünmək. Buna deyirlər tədəbbür, bu sonuncuya tədəbbür deyərlər. Və Allah da bizdən tədəbbür tələb eləyir. Düzdür, Quran oxumağın da öz yeri var, Quranın tərcüməsinin də, mənasını bilməyin də öz yeri var, məqamı var. Amma Allahın bizdən tələb elədiyi Quranı boş oxumaq deyil. Allahın bizdən tələb elədiyi Quranda tədəbbür etməkdir. Əfələ yətədəbbərunə l-Qurana əm ələ qulubin əqfaluha. Allah özü Quranda buyurur ki, Qur'an barəsində tədəbbür edirlərmi, yoxsa onların ürəkləri qıfıllanıb? Ayə bax. Qur'anda tədəbbür edirlərmi, yoxsa onların ürəkləri, deməli, iki yolumuz var. Ya Qur'anda tədəbbür eləməli, yaxud da Allah eləməsin, bizə şamil olar ki, qulubin əqfaluha. Yaxşı. Gəl bu ayədə tədəbbür eləyək. Allah buyurur ki, Və ma əmruna illə vahidətun. Bizim əmrimiz yalnız və özdə yalnız və yalnız var, həsır var, inhisar var, ixtisas var, xüsusiləşmə var. Yalnız və yalnız bizim əmrimiz birdir, kələmhim bil bəsər. Sanki göz qırpımı, göz qırpımı kimi. Sizi an verirəm Allaha. Allah Teala Quranda buyurmur ki, mən yeri və göyləri 6 günə yaratdım. Yoxdur ayəmiz, var ayəmiz. İnnallaha xalaqal arda və xalaqa samavati və arda fi siddət əyyəm. Allah yeri və göyləri 6 günə xəlq etdi. Yaxşı, 6 günə xəlq etdi, amma Allah deyir ki, bizim əmrimiz yalnız və yalnız birdir. Kələm xim bil bəsər, göz qırpımı. O da göz qırpımı kimi, yəni hətta göz qırpımının da zamanı var. Allah deyir, bizim əmrimizin heç zamanı da yoxdur, amma insanlara necə başa salın? Deyir, göz qırpımı kimi. Hələ bu kimi, bənzətmədir hələ. Hələ demir göz qırpımı. Yox, göz qırpımı kimi, sanki göz qırpımı.
Ondan da tezdir bizim əmrimiz. Kun fəyəkun. Ol, dərhal olar. Yaxşı, yeri və göylərin 6 günə yaranması ilə və ma əmruna illa vahidətun kələmhin bilbəsər, bizim əmrimiz yalnız və yalnız birdir, göz qırpımı kimi, bunu necə cəm eləyək? Necə başa düşək? Necə başa düşək? Hə, düşünəndə, tədəbbür eləyəndə başa düşürük. Allah burada deyir, və ma əmruna, bizim əmrimiz, demir bizim xəlqimiz. Bax, buradan alimlər ayrıblar. Deyiblər ki, Allah Quranda xəlq deyəndə, yaradılış deyəndə, bəli, o maddi aləmə aiddir. Orada zaman var, 6 gün, məkan var, tədric var. Yavaş-yavaş, sən gərək əvvəl toxumu əkəsə, sonra o toxum cücərməlidir, sonra ağac olmalıdır, sonra inkişaf eləməlidir, yarpaq, sonra meyvə, sonra. Amma olmaz ki, sən toxumu əkəsən və o dərhal ağac olsun və sənə meyvə də versin. Müəyyən müddətə ehtiyac var, yoxsa yoxdur müəyyən müddətə. Yaxşı, insanın dünyaya gəlməsi. Sağlam ata, sağlam ana və sonra 9 ay müddəti övlad yetişməsi. Allah xəlq eləyir və ma əmruna illa vahidə. Göz qırpımı kimidir. 9 ay müddəti niyə insanın xəlq olunması üçün? Hə, deməli, insanın xəlq olunması üçün. Xəlq maddi aləmə aiddir və maddi aləmdə, yadımızda qalsın, maddiyyatda zaman var, məkan var, tədricilik var, inkişaf eləmək var, tədricən inkişaf var. Amma Allahın əmrində, əmri isə qeyri-maddi aləmə aiddir. Qeyri-maddi aləmdə dahi tədric yoxdur. Orada zaman yoxdur, orada hər nə bir göz qırpımı kimidir, ondan da tez. Orada hər nə kun fəyəkundur. İnnəma əmruhu, Yasin surəsi 82-ci ayə. İnnəma əmruhu, yalnız və yalnız, orada da yalnız və yalnız həsr var. Bu ayədə də həsr var idi, Qəmər surəsi 50-ci ayədə. Yalnız və yalnız Allahın əmri, qulaq as ayə, Allahın əmri necədir? İza əradə şeyən, elə ki bir şeyi istədi, fəyəqul ləhu kun, fəyəkun, deyir ona ol və dərhal olur. Yaxşı, Allahın əmri ol, dərhal olur. Allahın əmri ol, dərhal olur. Allahın əmri birdir, yəni tədric yoxdur orada, dəfətən vahidə. Bir dəfəli, bir dəfəyə ol deyər Allah və o əmr, elə Allahın əmri, iradəsi eyni feylidir deyərlər. Amma maddi aləmdə yox, maddi aləmdə tədricilik var. Allah ki, Qur'an-ı Kerimdə, ruh barəsində danışanda, buyurur ki, yəsəlunəkə ənir ruh, qulir ruhu min əmri Rəbbi, səndən soruşurlar ruh barəsində, de, ya Rəsulallah, ruh mənim Rəbbimin əmrlərindəndir. Əmrlərindəndir, yoxsa xəlqindəndir? Əmrlərindəndir. Əmridirsə, deməli, tədricilik yoxdur onda. Dəfətən vahidədir. Maddi varlıqdır, qeyri-maddi varlıqdır. Qeyri-maddi varlıqdır. Başqa bir sual meydana gəlir ki, əlbəttə bu barədə əqli dəlillər də var və hədislərimiz də var bizim. Ümumiyyətlə, ruh barəsində söz-söhbət çoxdur alimlər arasında. Məsələn, materialist alimlər, materialistlər, ümumiyyətlə bilirsiniz, yadınıza gəlir, biz də bir dövrü yaşadık onlarla, onlar ümumiyyətlə ruhu inkar eləyərlər. Yəni, ruhun daha doğrusu müstəqil varlıq olmasını inkar eləyərlər. Bədəndən ayrılandan sonra müstəqil bir varlıqdır, yaşayacaq filan, bunu inkar eləyərlər. Amma onlar izah edirlər ki, materialistlər, İnsanın elmi, görməsi və s. bunlar hamısı bədənində olan əzalardadır, bədənində olan bədənin funksiyalarıdır. Hər bədən üzvünün özünə məxsus funksiyaları var. Və insan da dünyasını dəyişəndən sonra, öləndən sonra tamamilə aradan gedir, qutardı, getdi. Daha bədəndən ayrı bir varlıq yoxdur ki, o bərzəx aləmi olsun, sonra qiyamət günü, sonra. Bunlar materialistə birisi bunu inkar edirlər. Qədim Yunan alimlərində də bu bəhs olub, amma qədim Yunan alimlərindən Əflatun, Sokrat, bunlar ruhun mücərrəd bir varlıq olmasına inanıblar. Baxmayaraq ki, İslamdan çox-çox qabaqdır, amma bunlar inanıblar ki, ruh mücərrəd varlıqdır, yəni qeyri-maddi varlıqdır, maddi varlıqdır və müstəqil bir varlıqdır.
Aristotelinin onların cüzi bir fərqləri var. Aristotelinin onların cüzi bir fərqləri var. Və İslam alimlərinin arasında da bütün İslam alimləri məzhəbindən asılı olmayaraq bütün alimlər ruhun varlığına inanırlar və ruhun müstəqil varlıq olmasına inanırlar. Ola bilsin ki, maddi və qeyri-maddi olmasında bəhs olsun. Amma bütün müsəlman alimləri müştərəkdirlər ki, ruh maddi varlıq deyil, qeyri-maddi bir varlıqdır və özü müstəqil bir varlıqdır. Müstəqil bir varlıq. Nə deməkdir müstəqil varlıq? Yəni, bədəndən əlavə yaşaya bilir. Bədəndən əlavə davam eləyə bilir. Bunun üçün əqli dəlillər də var. Mən istəmirəm bu geniş bəhsi uzadım. Məsələn, Allah hifz eləsin, həyatda da hələ yaşayır. Allah ömrün uzun eləsin. Bizim indiki zamanımızda böyük alimlərdən biri Şeyx Həsənzadə Amulidir. Şeyx Həsənzadə Amuli laf qoca yaşlarındadır indi. Allah yenə deyirəm uzun ömür versin ona. Çox böyük, doğrudan da böyük. Yəni belə o misli bərabəri olmayan alimlərdəndir. Onun bir kitabı var. Nəfs, insan nəfsinin, insan ruhunun barəsində və həmin kitabında yadıma gələni 34 dəlil gətirir ki, insan ruhu, nəfsi mücərrəddir. Yəni maddi varlıq deyil. Və bədəndən ayrı bir müstəqil varlıqdır. Mən bir ikisini sənə də 38 burada dəlil deyəndə öyrək, bu fəlsəfə dərsidir. Bunun yeri fəlsəfə elmidir. Sadəcə olaraq bir neçə nümunə deyirəm ki, alimlər ən sadə əqli dəlillər. Alimlər deyərlər ki, insanın məlumatı, məlumatları sonsuzluğa qədərdir, yoxsa sonu var. Yəni, sən insana deyilir ki, filan qədər məlumat öyrənə bilərsən, ondan sonra sənin öyrənmək qabiliyyətin yoxdur. Belə bir şey var, yoxsa insan sonsuzluğa qədər öyrənə bilir? Öyrənə bilir insan. Amma insanın bədəni məhduddur, məhduddur. Deməli, insan ruhi, zehni, əqli, nəfsi, əgər boş bədəndən ibarət olsaydı, onda nə olmalıydı? Məhdud olmalıydı. Amma biz görürük ki, məhduddur. Hə? Yaxşı dəlildir bu, yoxsa yox? Xoşuz gəlmədi buna. Buna xoşuz gəlməlisə, ikincin deyərəm sizə. İkincin, maddi aləmdə məlumat daxil olduqca ora daralar. Fərz elə bu Hüseyniyə. 20 nəfər olanda biraz genişlik olur. 50 nəfər olanda biraz ondan sıxlanır. 100 nəfər olanda daha sıx olur. İnsan məlumat topladıqca, əgər insan yalnız bədəndən və maddi varlıq olsaydı yalnız, o zaman insan elm öyrəndikcə onun zehni nə olmalıydı? Sıxılmalıydı, daralmalıydı. Amma biz görürük ki, insan elm öyrədincə daha da genişlənir, daha da inkişaf edir. İstəyən Həzrət Əleyhisselamın bir dənə sözünü deyə oxuyum sizə, görünən şirin sözdür. Ağa buyurur ki, Həzrəti Əmir Əl-Müminin Əleyhisselam buyurur, bir salavat deyək Peyğəmbər və Ali Peyğəmbərə inşallah. Allahümma salli ala Muhammed. Kullu vi'ain layudhiqu bima ju'ila fih. Ağa buyurur ki, bütün qablar, yəni bütün məkanlar ora daxil olduqca ora daralar, sıxılar. İlla vi'aul ilm. İlla məgər elm məkanından başqa, elm mövzusundan başqa. Elm harada hasil olur? İnsanın ruhunda, nəfsində, zehnində, ağlında. İlla ondan başqa. Fə innəhu yəttəsi'u bihi. İnsanın, o elmin qabı elmlə genişlənər. Orada daralma yoxdur. Orada sıxılma yoxdur. Ora elm dolduqca balacalaşma yoxdur, kiçilmə yoxdur. Əksinə, genişlənmə var. Və ən sadəsində Misbah Yazdi Durus fi Əqidətül İslamiyyə kitabında gətirir, buyurur ki, biz insan uşaq yaşlarında olanda soruşursan ki, onun gördüyü işi ondan soruşanda ki, bu işi kim görüb? Deyir, mən eləmişəm. 10 ildən sonra soruşursan, deyir, mən. 20 ildən sonra soruşursan, deyir, mən. Amma tibb elmi, müasir tibb elmi, mən həkim deyirəm, bu tibb elmin işidir. Müasir tibb elmi ispat edir ki, neçə ildən bir insanın hüceyrələri tamamilə dəyişilir. Bədən hüceyrələri. Əgər insan yalnız bədəndən
maddi varlıqdan ibarət olsaydı, o zaman 10 yaşında elədiyi işi bugün səndən 50 yaşında soruşanda sən deməyəcəksən bunu mən eləmişəm. Deyəcəkdin ki, bunu 40 il bundan qabaq olan hüceyrələrimdən ibarət bədən eləyib. İndi mənim hüceyrələrimdən ibarət olan bədən ayır. Belə, amma kim belə deyir indi? İndi kimi görmüşsünüz, bir adam desin ki, mən 10 yaşında başqa adam idim, 50 yaşında başqa adam. 10 yaşında başqası idim, 40 yaşında başqası. İndi qədər bunu işitmişsiniz. Yoxsa 100 yaşına qədər də insan deyir, mən. Misbah Yəzdi ağa deyir ki, biz buradan başa düşürük ki, bu mən ki var, bu mən nədirsə birdir. Bölünmür. Hissələrə də bölünmür. Qismə, yaxşı, bir varlıq ki, bölünmədi. Bir varlıq ki, bir oldu, çoxluq onda təsəvvür olunmadı. Və bir, bütün cəhətlərdən bəsit oldu. Həmən varlıq nə olur? Qeyri-maddi varlıqdır. Çünki maddi varlığın xüsusiyyəti bir də odur ki, zamanı olsun, məkanı olsun, uzunluğu olsun, eni olsun, hündürlüyü olsun, bölünməyə qabil olsun, qabiliyyəti olsun, bölünməyə malik olsun, çəkisi olsun, kütləsi olsun. Ancaq biz bu mən ki var, mən bu işi görmüşəm ki, o insanın nəfsinə dəlalət edir, ifadə edir, insanın nəfsini ifadə edən mən bölünmür, o birdir, dəyişilmir və s. və s. Yaxşı. Amma hədislərə də baxanda, İslami hədislərə görürük ki, açıq-aşkar bizə ruhun mücərrəd varlıq olmasın, ölümdən sonra da müstəqil bir varlıq kimi davam eləməsinə dəlalət edir. Nümunə üçün bir neçədən də hədis oxuyum sizə. Həzrəti Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm buyurdu ki, Mən səllə aleyyə ində qəbri səmi'tuhu. Hər kəs mənim qəbrimin yanında mənə salam desə, mən salamı eşidirəm. Və mən səllə aleyyə min bəid, hər kəs mənə uzaqdan salavat göndərsə, uzaqdan salam göndərsə, bəlləxtuhu, mən də onun cavabını verərəm, cavabını çatdırırəm. Yaxşı, əgər insan yalnız bədəndən ibarət olsaydı, o zaman öləndən sonra salamın cavabını eşitməzdik, salamın cavabını verməzdik. Əlbəttə, təəssüflər olsun ki, bəzi müsəlmanlar ki, insan ki, öldü və tamamilə yox oldu kimi bizə təqdim edirlər, mən təəccüb edirəm, onlar doğrudan müsəlmandır, yoxsa materialistlər. Bu, materialist əqidəsidir ki, insan öldü, qutardı, getdi. Amma İslam dini, Quran, hədislərimiz bizə cənnət və cəhənnəmdə əbədi həyat buyurur. Ölümdən sonraki həyat deyir. Yaxşı, bu ölümdən sonraki həyat hansı həyat? Nəyin həyatıdır bu? Deməli, insan ölməklə hər şey qurtarmır. Və yaxud Bədir döyüşündə Peyğəmbər sələvatullah əleyh və aleyh üzün tutdu o Bədirdə öldürülən müşriklərə belə dedi. Ləqəd kuntum ceyranə su əli rəsulillah. Su ili rəsulillah. Siz Allah rəsulunun, Peyğəmbər buyurur, siz Allah rəsulunun pis qonşuları oldunuz. Mənim qonşularımdır, mən də Məkkəliyəm, siz də Məkkəliydiniz, amma pis qonşu oldunuz mən üçün. Əxrəştumuhu min mənzilihi. Siz Allahın rəsulun öz evindən çıxartdınız. Və tərəttumuhu və onu qovdunuz Məkkədən. Thümmə iştəmətum əleyhi fəxarəbtumuh. Sonra cəmləşdiniz və Allahın rəsuluna qarşı vuruşdunuz. Fəqəd vəcəddu ma vəədəni Rəbbi haqqa. Mənim Rəbbim mənə nə vədə vermişdi, onu haqq görürəm. Fəhəl vəcəddu ma vəədəkum Rəbbukum haqqa. Siz də sizin Rəbbinizin sizə verdiyi vədəni haqq gördünüz. Ölən müşriklərədir Rəsulullah. Deyir, siz ki, onlara Rəbb deyirdiniz, bütlərə sitayiş edirdiniz. Onlar sizə, bizim Rəbbimizin bizə verdiyi vədəsi haqqdır. Sizin də Rəbbimizin sizə verdiyi vədəni haqq gördünüz, yoxsa yox? Peyğəmbər sallallahu bu cür müraciət eləyəndə qilə ləhu, yanından sahabalar dedilər ki, ma xitabuka liha min qəssudiyyət. Dedilər, ya Rəsulullah, bu ölülərə sən nə xitab edirsən? Yəni, bunlar işitməzlər səni. Qala sallallahu aleyhi və alihi və səlləm Həzrəti Rəsulullah sallallahu aleyhi və alihi və səlləm buyurdu Fəvəllah, and olsun Allaha, ma əntum bi əsmə' minhum. And olsun Allaha, siz onlardan yaxşı eşitmirsiniz. Yəni, onlar sizdən daha yaxşı eşidirlər. Yenə Həzrəti Rəsulullahdan bir hədis oxuyum sizə. Hətta izə həmələl meyyitu alə nəşihi. O zaman ki, insan cənazədə aparılır, nəşdə, nəş, yəni cənazə. Cənazədə aparılır meyyit, rəf-rəfə ruhuhu fəvqən nəş.
onun ruhu cenazenin üstünde qanat çalar. Yəni qanat çalar o məndə ki, yəni ruh cenazenin üstündə olar. Və yəqul, ya əhli, ya vuldi, deyər, ey mənim ailəm, ey mənim aparanlara deyir, ey mənim övladlarım, la təl'əbənnə bikumu dünya, dünya sizlə oynamasın, kəma lə'ibət bi, necə ki mənlə oynadı, cəmətü malən min hillihi və qeyri hillihi, halal oldu, halal olmadı, mal topladım, fəlğina li qeyri, amma bu topladığım sərvət məndən başqasına qaldı. Və təbəətü əley, amma o malın, qazandığım malın ağrı acısı, sorğu sualı mənə qalacaq. Halaldan, haramdan qarışdırmayın. Çünki sən qarışdırırsa, sərvət qalır başqasına, onun sorğu sualı qalır sənin özüvə. Fəhzəru mislimə hulləbi. Deyər ruh, deyər ki, insanlara, öz övladlarına, öz əhlinə, ailəsinə, əqrabasına deyər ki, fəhzəru, ehtiyatlı olun. Mənim başıma gələnsin də baş özə gəlməsin. Bu və bunu kimi hədislər, ayələr, açıq-aşkar dəlalət edir ki, və s. Yəni, xüsusilə də o şəhidlər barəsində olan ayələrin də yeri var ki, burada deyəsən ki, وَلَا تَحْسَبَنَّ الَّذ۪ينَ قُتُلُوا ف۪ي سَب۪يلِ اللّٰهِ اَنْوَاد بَلْ اَحْيَاءٌ اِنْدَ رَبِّهِمْ Siz Allah yolunda öldürülənləri ölü hesab etməyin. Onlar Rəblərinin yanında diridirlər. Həyatları var onların. Yaxşı, necə başa düşək? Axı, şəhid ölüb, necə mə onu ölü saymayım? Hə, bu ayə bizə başa salır ki, insan üçün iki qisimdir. Bir qisim insanın bədəni var və insanın ruhu var. Bədən, ölüm bədən üçündür. Amma ruh üçün ölüm yoxdur. Ruh Allah yanında həmişə diridir, həyatı var. Bu qədər kifayətlənirəm. Əlbəttə, bundan da artıq eləmək olar, amma bu qədər kifayətlənirik ki, Qur'anı əsasən, əqli dəlillərə əsasən, mübarək hədislərimizə əsasən, ruh mücərrəd varlıqdır, maddi varlıq deyil, müstəqil varlıqdır. Amma burada bir sual var. Həmən bu müstəqil varlıq olan ruhun insanın bədəni ilə əlaqəsi necədir? Ruh bədənə daxil olub, yoxsa bədən ruha daxil olub, yoxsa heç biri daxil olmayıb, amma qıraqdan bir-birinə əlaqəsi var. Necədir bu əlaqə? Necədir bu əlaqə? Amma 100% ki, ruh əlaqəsi var bədənlə. Hərəkət eləməkdə, idrak, dərk eləməkdə, başa düşməkdə və s. Ki, Allah da Quran-ı Kərimdə buyurur ki, Muminin surəsi 12 və 14-cü ayələrdə Allah insanın yaradılışından danışır. Buyurur ki, Ləqəd xələqnəl insana min sulaləti min tin. Biz insanı torpaqdan xəlq elədik, sümmə cəalnahu nütfətən, sonra insanı nütfə qərar verdik, fi qərarin məkin, möhkəm bir yerdə, yəni ana bətnində qərar verdik nütfə şəklində, sümmə xələqnə nütfətə ələqətən, sonra bu nütfəni qan laxtası elədik, fəxələqnəl ələqətə muzqətən, sonra qan laxtası çevrildi ətə, fəxələqnəl muzqətə izamən, sonra həmən ət parçasını çevirdik, elədik, sümüyə çevirdik, fəkəsəvnəl izamə ləhmə və həmən sümüyü ətlə bükdük, thümmə ənşəənahu xəlqən axə. Sonra ona başqa bir yaradılış verdik. Qulaq az. Bayaqdan saydıkları nə idi? Nütfə, qan laxtası, muzğə, yəni çeynəlmiş ət forması, sümük və sümüyə bükülmüş ət. Bu 5 mərhələ ki, ana bətnində insan keçir, həkimlərdir, 4 aya qədər olur da tamamlanır. Bu həmən 5 mərhələ ki, necə? Bu həmən 5 mərhələ ki, var ki, keçir, bunlar hamısı maddidir, maddidir. Maddidir, nütfədir, ələqə, qan laxtasıdır, muzğadır, sümüydür, sümüyə bükülmüş ətdir. Sonra bunları deyəndən sonra Allah deyir ki, fəənşəənahu xəlqən axə. Biz ona başqa, digər bir yaradılış. Deməli, bunlar ki, maddi idi, biz ona digər bir yaradılış. Yəni, maddi olmayan bir varlıq, yəni ruhu əta elədik ki, ana bətnində kamil olandan sonra, ondan sonra ruh əta olunur. Yaxşı. Bu, Allah deyəndə ki, fəənşəənahu xəlqən axər, biz ana bətnində ona başqa yaradılış üfürdük, verdik, inşa elədik. Onu necə verdik, əlaqə necə oldu bədənlə? Onu daxil elədik bədənə, bədəni daxil elədik ruha, yoxsa xaricdən bunlar üçün rabitə əlaqə qurduk, necə oldu rabitə? Bu sualın cavabı indiyə qədər tam şəkildə həll olunmayıb.
İndiyə qədər. Çünki Quran da bizə ruhla bədənin necə əlaqəsinin necəliyin. Üzr istəyirəm, diqqətlə qulaq asın. Demirəm əlaqəsinin olmasın, yox. Əlaqəsinin, əlaqənin necəliyi, ruhla bədənin əlaqəsinin necəliyin Quran da bizə deməyib, aşkar hədislərimiz də deməyib və insan ağlı da, əqli də, idraki də həmən mərhələyə çata bilmir. Çünki qeyri-maddi olduğunu. Ona görə indiyə qədər alimlər bu barədə tam bir cavab vermirlər. Hətta İbn Sina kimi böyük bir alim, dərya olan alim, xüsusilə də əqli fənlərdə, o da gəlir həmən bu hissədə dayanır. Deyir, Allah bilir bu əlaqəni. Və əksər alimlərimiz gəlirlər bu yerə çatanda, deyirlər ki, bu əlaqənin necəliyin Allah bilir. Bilirik, bədən ayrıdır, maddədir. Bilirik, ruh qeyri-maddədir. Bilirik, bədənlə ruhun əlaqəsi var. Bilirik, ana bətnində təqribən 4 aylıq olanda üfürülür ruh, bədənlə əlaqəsi başlayır. Bunları bilirik, amma bu əlaqə necədir? Bədən ruha daxil olub, ruh bədənə daxil olub, yoxsa heç bir heç birinə daxil olmayıb, xaricdən əlaqə eləyir, ruh bədənə təsir eləyir və onu hərəkətə gətirir, idrak verir ona. Necədir bu əlaqə? İndiyə qədər tam həll olmayıb, alimlər gəlirlər bu yerdə, dayanırlar və biz də onlara baxıb, böyüklərimizə baxıb, biz də dayanırıq bu məsələdə. Amma yenə təkrar deyirəm ki, ruhla bədənin əlaqəsinin olması və hər ikisinin ayrı-ayrı varlıq olması, bu isə Quran, hədis və əqli dəlillərlə bizə isbat olunur. Axırıncı bir sual qaldı bəhsimizlə əlaqədə ki, ruhun, ki biz ki bildik ki, ruh mələkdən də üstün olan bir varlıqdır, ruh özü mücərrəd varlıqdır, ruh özü xüsusi bir varlıqdır, müstəqil varlıqdır və bu ruhun işi nədir, vəzifəsi nədir, məsuliyyəti nədir? Mələklərin vəzifəsini bildik. Cəbrail əleyhissalam vəhi mələyidir. Mikail əleyhissalam, məsələn, bəzi hədislərdə rəhmət mələyidir. İsrafil əleyhissalam qiyamət günü sur çalandır. Əzrail əleyhissalam Allahın izni ilə can alandır. Yağış mələkləri var, qar mələkləri var, külək mələkləri var və s. mələklər. Hər mələyin və yaxud mələklərin vəzifəsi var. Amma bu ruh ki, ayrı bir varlıqdır, bunun vəzifəsi nədir? Bunun işi nədir? Ruhun vəzifəsi həyat verməkdir Allahın izni ilə. İndi bəzi, belə deyək, laf elə açıq deyirəm, başa düşməz. İnsan buna qulaq asanda sözə deyəcək ki, şirk qoşdu. Həyat verən Allahdır, bu dedi ki, ruh həyat verir. Eyni mən o insana bu sualı verərəm. Deyərəm, məgər öldürmək Allahın işidir. Allah Quranda demir ki, İnna Allaha yuhyi və yumit, Allah həyat verir və öldürür. Allah Quranda demir ki, Allahu yətəvəffəl ənfusə xinə mautiha, ölən zaman nəfsləri, ruhları, canları alan Allahdır. Bunu deyən Allah eyni zamanda buyurur ki, qul yətəvəffakum mələkul mautilləzi vukiləbikum. Deyə Rəsulallah, ölən zaman sizin canınızı alan ölüm mələyidir. Yaxşı, keçən bəstərdə danışmışıq bu arada, amma indi yeri gəlib yenə təkrar deyirik. Deməli, Allah can alır, ölüm mələyi can alır. Allah can alır, yerin göyün sahibi odur, Rəbbimizdir, xaliqimizdir, ölüm mələyi can alır Allahın izni ilə. Burada bir problem var, bu tohidə biz, heç bir tohidə bu ziyandır. Bu eyni tohiddir ki, bütün varlıq aləmində Allahın yaratdıqları nə varsa, Allahın izni ilə hərəkət edərlər, Allahın izni ilə iş görərlər. Necə ki, ölüm mələyi Əzrail əleyhissalam Allahın izni ilə can alır. Necə ki, Cəbrail əleyhissalam Allahın izni ilə vəhiy gətirir. Necə ki, İsrafil əleyhissalam Allahın izni ilə qiyamət günü sur çalacaq. Eləcə də ruhun da vəzifəsi Allahın izni ilə həyat verməkdir. Həyat geniş mənadır. İstər həyat olsun, yaşamaq həyatı, bizim bildiyimiz həyat, istərsə də iman həyatı olsun. İman həyatı nədir? Həyatın da mərhələləri var. Sizə bir ayə oxuyum Quran-ı Kərimdə, özünüz baxın, görün ki, doğrudan da həyatın mərtəbələri var, yoxsa yox. Yəni, var həyatı olan, var daha
böyük həyata sahibi, var ondan da mükəmməl həyat sahibi, var, var, var. Hə. Nəhl surəsi 97-ci ayədə Allah Teala buyurur ki, mən əmilə salihən, min zəkərin av unsa. İstər kişi olsun, istər qadın, hər kəs salih əməl etsə, yəni yaxşı əməl eləsə. Və huvə müminun, o mümündür, iman əhlidir. İstər kişi olsun, istər qadın, mən əmilə salihən, kim salih əməl eləsə, və huvə müminun, və o da həm də iman əhlidir, فَلَنُحْيِيَنَّهُ حَيَاتًا طَيِّبًا Biz ona pak, teyyib bir hayat bəxş eləyəcək. Qulaq as ayə. Yenə təkrar deyirəm, tədəbbür eləyək. Tədəbbür eləyək, düşünək. Hər kəs əməli salih, salih iş görsə, diri salih eləyər, yoxsa ölü. Diri salih əməl eləyər. Allah deyir, hər kəs salih əməl eləsə, biz ona hayat verəcəyik. Yox, bunun həyatı yox idi. Axı, bu diri idi, həyatı vardı. Deməli, buna deyirlər, həyat üzərində həyat. Həyatın da mərhələləri var, mərtəbələri var. Yaxşı, həyatın mərtəbələri niyə meydana gəlir? Niyə bir mərtəbə döyür? Nə cavab verəri? Allahın izni ilə ruhun verdiyi həyat, Həyat feyzi bərabərdir. Orada naqislik olmaz. Orada birinə çox, birinə az olmaz. Amma naqislik hardadır? O qəbul edəndədir, həyatı qəbul edəndə. Kimisi o həyatı çox qəbul edir, kimisi az qəbul edir. Necə ki, alimlər misal vurarlar, deyərlər ki, məsələn, yağış yağır. Baxırsan, görürsən ki, bəzi yerlər daha çox islanıb, bəzi yer az islanıb. Eyni yağış yağıb. Amma niyə bəzi yer az islanıb, bəzi yer çox islanıb? Nə üçün? Ona görə ki, ora daha quru olub, quraqlıq olub, bura biraz. Və yaxud başqa misal, müəllim dərs deyər uşaqlara. Amma görərsən ki, 100 şagirdin hərəsi bir cür başa düşür. Müəllimin ki, dərsində naqisliyi yox idi, bir cür dərs demişdi. Amma qabiliyyətlər müxtəlif olduğuna görə həmən dərsi qəbul eləmək oldu müxtəlif. Allahın izni ilə ruhun verdiyi həyat feyzi də bərabərdir, amma o qabil eləyənin qabiliyyəti nə qədərdirsə, o həyatdan o qədər bəxş eləyər. Ona görə bütün varlıq həyatı var, hamımızın həyatı var, amma Bu həyat bizim mərhələmizə görə, öz məqamımıza görə, öz istedadımıza görə, öz qabiliyyətimizə görə fərqlənir. Ona görə kimsə əməli salih və mömin iman əhli olanda Allahdır ki, biz onun həyatını daha da üstün qərar veririk. Və yaxud, ya əyyuhəlləzinə amanu, Ənfal surəsi 24-cü ayə, ey iman gətirənlər, Allaha və Rəsuluna cavab verin, o zaman ki, sizi, sizə həyat verən işlərə çağırandır. Cümlə quruluşu düz olmadı, təzdən deyirəm. Ey iman gətirənlər, o zaman ki, Allah və Rəsuli sizə həyat verən işlərə sizi çağıranda, dəvət edəndə onlara cavab verin. Nə deməkdir ayə mənası? Ey iman gətirənlər, xitab dirilərədir, dirilərədir. Dirilərədir xitab. Ey dirilər, iman gətirənlər, Allah və Rəsuli sizə həyat verən məsələlərə çağıranda cavab verin. Deməli, həyatın açıq-aşqarı görür ki, dərəcələri var, amma Allahın izni ilə həmən bu ruhun vəzifəsi, o həyat peyğəmbərlərə, o ruhul qudus ki, Allah Quran-ı Kərimdə buyurdu, bəli, o daha üstünüdür və ondan sonra Allah vəlilərinə, ondan sonra, amma elə bir varlıq yoxdur ki, onun həyatı olmasın. Niyə görə? Buna dəllimiz var. Buna dəllimiz var Quran-ı Kərimdən. Quran-ı Kərimdən dəllimiz var. Çünki Həyatı olan dərk edə bilər. Dərk eləyən Allahı zikr edə bilər. Belə dör əzlərin. Ola bilər ki, birinin idraki olmasın, dərki olmasın, həyatı olmasın, amma Allahı zikr eləsin. Ola bilər. Allah isə Quran-ı Kərimdə bizə nə buyurur? Buyurur ki, Yusəbbihu. Allah Teala bizə Quran-ı Kərimdə buyurur, Və in min və tusəbbihu ləhu. Hansı surədədir bu? İsra surəsi 44-cü ayədə.
tusabbihu lehu semavatu seb'u vel ardu ve men fihin. Göyler ve yer Allah'a tesbihdir. Göyler ve yer ve onlarda olanlar. Demeli göyler, yer, özde semavatu seb'u, yetti göy katı. Yer ve onda olanlar al. Demeli göy özü sema, sema Allah'ı təsbih edir. İndi deyə bilərsən ki, səma cansızdır. Deyə bilərsən ki, səma cansızdır. Yaxşı, cansızdırsa necə idrak edir, necə təsbih edir, necə zikr edir? Bunu deyəndən sonra Allah Teala yetti səma və yer və onda olanlar Allah'ı zikr edir. Ardınca buyurur ki, və in min şeyin illa yusabbihu bihamdi. Elə bir şey yoxdur ki, sözə bax, elə bir şey yoxdur ki, canlı və cansız. Nə varsa, hamısı Allahı həmd edir, təsbih edir, zikr edir. Və lakin la təfqəhunə təsbihəhum. Siz onların təsbihin, zikrin dərk eləmirsiniz. Siz hiss eləmirsiniz. Sadəcə yerdə və göylərdə nə varsa, onların həyatı var. Çünki həyatları olmasaydı, idrakları olmazdı. İdrakı da olmasa, onlar Allahı zikr eləyə bilməzdi. Ona görə əzizlərim, bu miqdar bu bəhslə kifayətlənirik. Bizə aydın oldu ki, tənəzzəlül mələikətü və ruh Qədr surəsində ruhdan məqsəd nədir? O bizə aydın oldu. Burada qalır ki, bu ayədə qalır bi izni rəbbihim, rəblərinin izni ilə, rəblərinin izni ilə nazil olurlar. Məlum məsələdir. Amma bir də orada xırda bir məsələni deyim sizə, çox yormayayım sizi. Allah Teala Qur'an-ı Kerimdə həmişə deyir Rəbbinin izni ilə. Heç vaxtı demir Rəbbinin icazəsi ilə. İcazə sözü ərəb sözüdür. İzin sözü də ərəb sözüdür və hər iki sözü biz doğma Azərbaycan dilində işlədirik. Sual: Niyə görə Qur'an-ı Kerimdə heç vaxt icazə sözü yoxdur, izin sözü var? Ümumiyyətlə icazə ilə iznin fərqi nədir? Əvvəl bunu bilək, ondan sonra İcazə ilə iznin fərqi budur ki, izin işi görməzdən əvvəl sahibindən izin alarsan. İşi görməzdən əvvəl. Mən sənin kitabını, sənin oxumazdan əvvəl sənə deyirəm ki, mənə izin verirsən mi kitabı oxuyum? Amma sənin xəbərin olmadan mən sənin kitabı oxudum, sonra gəlib nə deyirəm sənə? Deyirəm mənə icazə ver ki. Deməli, izin nə vaxt olur? İstifadə eləməzdən əvvəl icazə nə vaxt olur? Sonra. Ona görə Allah Teala həmişə deyir izin. Həmişə izindir, icazə demir. Çünki Allahın izni olmadan heç bir varlıq hərəkət eləyə bilməz ki, əvvəl hərəkət eləsin, iş görsün, nazil olsun, vəhi gətirsin, yağış yağdırsın, can alsın, söylesin ki, ilahi, mən bizə icazə ver, izin ver, da eləmişik. Ona görə əsl tohid də budur ki, İşi görməzdən əvvəl, ona görə Allah həmişə deyir ki, Allahın izni ilə. Bu bir dən mətləb. İkinci mətləb, burada Allahın izni deyəndə nə başa düşülür? İzin ümumiyyətlə iki qisimdir. Bir dəfə izin var, ona deyirlər iznu təşri'i. Alimlər belə deyirlər. Amma mən belə istilahla demək istəmirəm sizə, sadə demək istəyirəm. Bir qisim izin var ki, buna deyirlər şərti izin, etibarı izin. Yəni, sən icazə verirsən, sənin köynə evi geyinim, sən icazə verirsən, kitabından istifadə edeyim, sən izin verirsən və s. Yəni, bu şərti və etibarı. Bir də var iznüt təkvini. İznüt təkvini nədir? Qoy bir dənə şəriət misalı vurum. Allah bizə izin verib ki, su içək. Bunun iki mənası var. Bir dəfə izin verib, yəni halaldır. Bir dəfə izin verib, yəni biz su içə bilirik. Qüdrətimiz var su içməyə. Fərqi hiss elədiniz? Fərqi hiss elədiniz? Yaxşı, indi bir insan olsa, Allah göstərməsin, məsələn deyirəm, xəstədir, su içə bilmir belə. İndi biz ona nə deyirik? Deyirik ki, Allah sənə izin vermədi. İzin vermədi, yəni halal eləmədi. Halal da ona yenə də, amma qüdrəti yoxdur artıq. Əksi də belədir. Deyirsən ki, Allah izin verməyib qeybət eləməyə. Bir dəfə deyirsən ki, Allah izin vermir ki, sən özündən məsələn 500 kilogram daşı qaldırasın.
Bunlarda fərqi var, fərqi yoxdur. Birincidə Allah izin verməyib sən qeybət eləməyə, sənin qüdrətin var qeybət eləməyə. Allah izin verməyib, yəni haram buyurub. Amma eləyə bilərsən, eləyəsən. Günahdır, haramdır, müqabilində cəhənnəm var. Bir dəfə deyirsən ki, Allah izin verməyib sən 500 kilogram daş qaldırasa, bunun mənası nədir? Yəni sənin qüdrətin yoxdur. Allah Taala Quranda buyuranda ki, Allahın izni ilə mələklər və ruh Qədir gecəsində nazil olurlar. Bu izin hansı izindir? Nəinki halal. Allah halal elədi mələklər yerə insin Qədir gecəsi. Yox. Bu izin izin təkvinidir. Yəni Allah Qədir gecəsində mələklərə və ruha qüdrət və istedad verir ki, onlar nazil olsunlar. Fərqi hiss elədiniz, mənanı hiss elədiniz. Aydın olmadı deyəsən. Ya siz yorulmuşsunuz, ya mən. Biz salavat din yorğunluğumuz geçsin inşallah. Allahümme salli ala Muhammed. Dedik ki, iznin iki mənası var. Bir dəfə Allah izin verdi, yəni qüdrət verib. Qabiliyyət verib, istedad verib. Allah ikinci deyir ki, izin verib, yəni halal buyurub. Əksi də belədir. Allah izin vermədi. Bir də mənası odur ki, yəni haramdır. Bir dəfə deyirik, Allah izin verməyib, yəni sənin qüdrətin yoxdur buna. İnsana qüdrət verməyib. Bu iznə deyərlər iznü təkvini. Misallarını da dedim sizə. Bir dəfə deyirik ki, insan Allah izin vermir qeybət eləməyə. Yəni sənin qüdrətin yoxdur qeybət eləməyə. Var qüdrətin, sadəcə haramdır. Allah izin vermir, burada mən, buna deyirlər iznü təşriyi. Bir dəfə deyir ki, deyirəm ki, cümlə deyirəm, deyirəm, Allah sənə izin verməyib, sən 500 kilogram daş qaldırasan. Yaxşı, əgər burada nədir? Yəni, haramdır qaldırma. Yox, yəni, qüdrətin yoxdur. Yeri gəlmişkən, qoy sizə deyim bunu. O hədislərimiz ki var, qiyamət günü, xanım Fatimə-i Zəhra məhşərə gələndə deyiləcək ki, ey məhşər əhli, Peyğəmbərin qızı Fatimə gəlir, gözləri üzü bağlayın, baxmayın. Onu indiyə qədər elə başa düşürük ki, bəziləri burada söhbət haramdan gedir. Yəni, siz namahramsız baxmayın. Ah, qiyamət günü təklif var. Təklif bu dünyadadır. Qiyamət günü hesabdır. Burada bu başınızı aşağı tutun, baxmayın təkvinidir. Yəni, sizə izin verilmir, qüdrətiniz yoxdur o nura baxmağa. Çünki qiyamət günü xanım Fatimə-i Zəhranın Nuri elə olacaq ki, Peyğəmbər salavatla buyurur ki, 1000 illik məsafədən qiyamət iliyinə, 1000 illik məsafədən o nur bilinəcək. Sənin qüdrətin yoxdur nura baxasan. Budur mənası burada, izin təkvinidir bu. Ona görə Qədir surəsində Allah deyəndə ki, mələklər və ruh Qədir gecəsi Rəblərinin izni ilə nazil olurlar. Yəni, Allah onlara halal eləyib nazil olurlar, yoxsa qüdrət verib nazil olurlar. Qüdrət vermək mənasındadır burada. Burada söhbət halaldan, haramdan, şəriət hökmündən gedmir. Allah izin veribsə, deməli, qüdrət verib ki, mələklər və ruh Qədir gecəsi yer üzərinə nazil olsun. Bu ayədə qaldı bir bəhsimiz ki, min kulli əmr, burada əmrdən məqsəd nədir? İnşallah Allahın izni ilə bu gələcək dərsimizdə bəhs olunacaq. İnşallah Allahın izni ilə, Allahın və izzətinə, cəlalına Allah Taala bizi Qur'anı düzgün öyrənib, ona əməl edənlərdən qərar versin inşallah. Salavat zikr eləyin inşallah. Allah.